Zaman bəy, üzr istəyirəm, mənə bir material göndəriblər, təzirini xahiş edirəm ki, təqdim edirəm. Buyurun. Siz də bir dənə baxın, dostlar, izləyin, xahiş edirəm. Deməli, iletişim başkanlığı İsrail'in paylaştığı görüntülər manipülasyon. Bu xəstəxananın vurulması ilə bağlı bilirsiniz də, yalan deməli, məlumatlar yayılır. Tamamilə yalan. O yalanı Türkiyə dövlət olaraq görün necə sübut ediblər, baxın. Deyək də fikir verin, ekranın sağında Qazzadan atılan raketlər göyə qalxır, düz gedir. Bir baxın, fikir verin, xəstəxana soldadır, ortadadır, bir baxın, nə baş verir. Harada gəlir raket? Sol tərəfdən. Bir baxın siz, yəni İsrailin başqa bir səmtindən atılan raketdir, xəstəxananı bu yüzdən vururlar. Əgər bunların iddia elədiyi kimi, Hamasın atdığı raket güya əyilib gəlsəydi oru, gözə qaranlıqda görsənim də bu, trayektoriya dərhal bilinərdi. Buyurun. TRT Xəbər bu məlumatı yayıb, eşq olsun. Təşəkkürlər. Buyurun, davam edin.